İdare etməni itirən sürücünün avtomobili bir neçə dəfə yuvarlanaraq beton kanala düşdü. Cəlilabadda baş verən qəzada bir ailənin iki üzvü həyatını itirdi, bir nəfər isə xəsarət aldı. Dəhşətli yol qəzası ötən gün axşam saatlarında Ələt Astara magistral yolun 24-cü kilometrliyində Cəlilabad rayonunun Alar kəndi ərazisində qeydə alınıb. Yardımlı rayon sakini 50 yaşlı Şahəli Quliyev idarə etdi. Hyundai markalı minik avtomobili ilə Bakı istiqamətində hərəkətdə olarkən anidən idarə etməni itirib. Nəticədə avtomobil yoldan çıxıb, bir neçə dəfə yuvarlanaraq yaxınlıqdakı beton kanala düşüb. Avtomobil deformasiyaya uğrayaraq yararsız hala düşüb. Qəza zamanı Hyundai'nin sürücüsü Şahəli Quliyev və onun qardaşı 47 yaşlı Araz Quliyev hadisə yerindəcə keçiniblər. Maşında olan digər sərnişin, onların qardaşları oğlu 30 yaşlı Rauf Manufov isə müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Yaralı və meyitlər hadisə yerində olan təcili tibbi yardım maşını ilə Cəlilabad rayon mərkəzi xəstəxanasına çatdırılıb. Xəstəxanada həkimlər tərəfindən yaralıya ilk tibbi yardım göstərilib. Bir nəfər də təxanəsində əzilmiş şəraitdə gətirilmiş xəstə Manafov Rauf Güləhmədoğlu 84 təvəllüd yardım rayonun Osun Ağran kəndi sakini. Yaralı Rauf Manafov qəza hadisəsini belə xatırlayıb. Abqona çıxanda yəni özü idarə etməni itirdi. Yığışdıra bilmədik də imarlandı. Faktla bağlı Baş Dövlət Yol Polis İdarəsinin İstintaq və Təhqiqat Şöbəsində cinayət işi açılıb, araşdırmalar aparılır. Vüqar Əliyev, Təyyar Nəsirli, Vüqar Qalıboğlu, Space Cəlilabad.